Okey. Başlaya bilərik. Başlaya bilərik. Bir daha əziz dinləyicilər, tələbələr, iştirakçılar, hamınızı salamlayırıq. Bugün karyera planlanması fənni çərçivəsində master klassımızın qonağı Vasif Ebazadədir. Vasif Ebazadə bildiyiniz kimi uzun müddət Azərbaycanda Mədəniyyət Nazirliyində köhnə adı ilə desək, müxtəlif postlara qədər ən sonuncu postu da apar rəhbəri vəzifəsinə qədər yüksəlmişdir. Ondan sonra öz təhsilində ilk təhsili buradakı bizim tələbələrin kolleqasıdır, beynəlxalq münasibətlər ixtisasını bitirib Xarici Dillər Universitetində. Sonradan İdarəçilik Akademiyasında da əlavə təhsil alıb, İspaniyada master təhsil alıb, bir neçə təhsil ömür boyu təhsil bildiyimiz anlayışın ən gözəl nümunələrindən biridir və hal-hazırda ABŞ-da yaşayır. Bir müddət bundan qabağa qədər də Hopkins Universitetində məsul bir mərkəzlərdən birinin rəhbəri idi. Həm də bizim sırf karyera ilə bağlı olan məsələləri tam əhatə eləyir bu sahədə. İndi onun da bugünkü paylaşımlardan da artıq məlumatınız var. Karyera və həyat dizaynı təlim sessiyası çərçivəsində keçiriləcək. Yəni gedişatda sizin də kimin qonaqların da oradan kimin sözü, sualı olarsa, özü ilə maraqlanan, maraqlandıran hər hansı bir məsələni əhatə edib buyura bilərsiniz. Hal-hazırda əgər əlavələr yoxdursa, başlaya bilərik. Vasif müəllim, biz hazırıq. Buyurun. Təşəkkür edirəm Cahangir müəllim. Minnətdaram sizə. Mənim üçün xoşdur Dövlət Dərəcələr Akademiyasının tələbələri və təbii ki, digər tələbələrlə də görüşmək mənə xoşdur. Və çünki indi Dövlət Dərəcələr Akademiyası mənim özümə bir doğma bir məktəbdir. Mən ikinci ali təhsilimi orada almışam. Daha sonra sizin dediyiniz kimi İspaniya və İngiltərədə və daha sonra Amerikada və hazırda da Amerikada doktorluq təhsili alıram. O baxımdan hesab edirəm ki, bugün bir fürsətdir ki, biz bilik və təcrübələrimizi sizinlə paylaşaq. İlk öncə bu təqdimata, yəni bu sahə mövzulara keçməmişdən qabaq mən istəyərdim ki, sizə biz nə iş görürük Amerikada hazırda və nəyə görə bu mövzuya toxunuruq, o barədə qısa sizə təqdimat edim. Bizim əsas deyək ki, istiqamətimiz mən burada indi göstərmək istəyirəm sizə, siz görəcəksiniz yəqin. Ekranı yəqin ki, görürsünüz, düzdür? Bircə saniyə. Bizim hal-hazırda Amerikada belə desək, Təhsil və Mədəniyyət İnstitutumuz var və bu institut beynəlxalq idarə heyəti ilə tənzimlənir. Kifayət qədər nüfuzlu insanlar bu idarətin tərkibində var və burada biz universitetlər üçün, müxtəlif dövlət orqanları üçün müxtəlif proqramlar veririk. Onlardan indi mən dövlət idarəçiliyi olsun, təhsil idarəçiliyi olsun, mədəniyyət və biznes olsun, amma eyni zamanda bizim həyat dizayn proqramlarımız var ki, bu proqramlar tələbələr üçün, xüsusilə də tələbələr üçün yaradılıb. Stanford Universiteti modeli əsasında burada bizim belə deyək ki, insan infrastrukturu və karyera laboratoriyamız var. Mən onu da sizə göstərim. Bircə saniyə. Okey. Burada bizim fikir verin, Stanford Universitetinin modeli əsasında məhz tələbələr üçün və universitetdə çalışan insanlar üçün həyat dizayn mərkəzimiz var və o mərkəzin tərkibində karyera və həyat dizayn, dizayn düşüncəsi, adaptiv liderlik və bir çox qlobal karyera, yəni beynəlxalq əmək bazarında necə iş tapmaq olar, bu proqramlarımız da əlavə olaraq tələbələrə təklif olunur. Artıq biz Bakıda bir sıra universitetlərə bunu təqdim etmişik və ümidvarıq İdarəçilik Akademiyası da bundan faydalanacaq. Amma bu ingilis dilində sizə göstərir, amma bizim bu proqramlarımızın bir sırası Azərbaycan dilində də var. Onları mən sizə bizdən, yəni qeydiyyatdan keçən abunə olan şəxslər hər biri üçün bir kabinet yaranır və o kabinetdə o proqramlar görsənir. Misal üçün deyək ki, burada karyera və həyat dizayn proqramı, bu proqram kifayət qədər faydalı proqramdır. Məhz Stanford Universiteti əsasında ilk dəfə onlar yaradıblar ümumiyyətlə bunu tələbələr üçün. Məqsəd nədir? Biznesə tətbiq olunan dizayn düşüncəsinin tələbələrin öz karyeralarını və həyat planlamasında istifadə etmələrindən söhbət gedir. Burada müxtəlif biliklər və təcrübələr paylaşılır.
və hesab edirəm bu biliklər və təcrübələr bizim tələbələrimiz üçün faydalı olacaq. Bunlara qoşulmaq üçün hardasa 25-ə yaxın proqramdır. Orada icma var, daxili şəbəkələr var. Öz bilik və təcrübələrinizi paylaşırsınız və bu proqramları əldə etmək üçün bizim instituta abunə olmaq lazım gəlir və biz baxmayaraq xaricilərə bizim proqramlar ödənişlidir. Bizim Azərbaycanlılar üçün bizim proqramlar ödənişsizdir. Yalnız platformanın abuna, kiçik abuna ödəniş etməklə bütün proqramlar bizim Azərbaycanlılar üçün ödənişsizdir. Ümidvaram, yəni biz chatda da onu paylaşacağıq linki və əgər kimsə gələcəkdə bundan istifadə etmək istəsə, faydalanmaq istəsə, faydalana bilər. Bunun üçün biz artıq belə desək, Azərbaycan üçün xüsusi bir bölmə yaranıb. Mən onu da göstərim sizə və o linki də paylaşaram. Kimlərsə istəsə faydalana bilər. Baxın, burada biz Azərbaycan üçün xüsusi Azərbaycan dilində bölmə yaratmışıq və burada qeydiyyatdan keçə bilirlər və bu bilikləri, bu proqramları və eyni zamanda bu sertifikatları əldə edə bilərlər. Mən onu chatda da paylaşacağam və ondan sonra biz təqdimatımıza keçəcəyik. Ümumiyyətlə bugünkü mövzumuz bizim əsas mövzumuz. Gəlin qayıdaq bizim mövzumuza. Həyat dizaynı ilə bağlıdır. Ümumiyyətlə aranızda bu barədə məlumatı olan varmı? Həyat dizaynı nədir və bu necə olur, necə yaranır? Ümumiyyətlə bu ilk dəfə bayaq qeyd etdiyim kimi Stanford Universitetinin iki professoru tərəfindən yaradılıb. Bill Burnett və Dave Evans tərəfindən məhz tələbələr üçün yaradılıb. Bunun əsas məqsədi tələbələrin öz həyat və karyerasını təsadüfi seçimlərin nəticəsi kimi yox, şuurlu şəkildə qura bilən bir proses kimi görmələrindən ibarətdir. Uzun illər ərzində insanlara düzgün peşəni tapmaq fikri öyrədilib, lakin həyatda yalnız bir doğru yol yoxdur, bir neçə yol var. İnsanlara seçim imkanları olmalıdır. Bu baxımdan biz başa düşməliyik ki, müasir dünyada həyat və karyeramız bir xəttdən ibarət deyil. İnsanlar zamanla dəyişir, yeni bacarıqlar qazanır, maraqlar inkişaf edir. Həyatın müxtəlif mərhələlərində biz fərqli seçimlər edə bilirik. Məhz bu mənada həyat dizayn fəlsəfəsi, karyera dizaynı da ona biz bağlasaq, bu reallığı qəbul edən yanaşmadan ibarətdir. İlk dəfə bu dizayn düşüncəsi təfəkkürü və ya bu modeli mühəndislik və innovasiya sahəsində tətbiq olunurdu. Yəni Stanford Universiteti bunun design thinking model deyilən bir forma yaradıb. İndi görəcəksiniz siz onun əsas funksiyaları nədir. Və daha sonra həmin professorlar düşünürlər ki, biz bunu, bu yanaşmanı, biznesə tətbiq olunan bu yanaşmanı öz tələbələrimizin həyat və karyera dizayn planlamasına tətbiq edə bilərik. Və mən bunun üçün tələbələr üçün Life Design Lab deyilən bir laboratoriya yaradıblar. Və onun da əsas ideyası ondan ibarətdir ki, biz həyatı plan kimi deyil, dizayn prosesi kimi düşünməliyik. Yəni, dizayn edən insanlar necə ideyalar yaradır, onları test edir, səhvlərdən öyrənir və daha sonra yaxşı həllər yaradırlarsa, həyatımıza da, karyeramıza da eyni modeli tətbiq edə bilərik. Bu yanaşmada məqsəd təkcə düzgün peşə tapmaq deyil, əsl məqsəd insanın dəyərlərinə, bacarıqlarına və maraqlarına uyğun bir həyat və karyera qurmasına ibarətdir. Bəzən biz başa düşürük, insanlar yüksək maaşlı iş tapır, lakin özlərini xoşbəxt hiss etmirlər. Bunun səbəbi həmin işin onların dəyərləri və maraqları ilə uyğun olmamasıdır. Bu mənada həyat dizayn tələbələr üçün formalaşdırılan bu həyat və karyera dizayn laboratoriyası insanlara daha geniş düşünməyə dəvət edir. Yəni siz hansı işi görəcəyimizi deyil, necə yaşamaq istədiyimizi düşünməlisiniz. Yəni sizin bir çox hallarda siz yaxşı bir iş tapa bilərsiniz, amma orada xoşbəxt olmaya bilərsiniz. Və yaxud işiniz yaxşı ola bilər, həyatda
müəyyən çətinliklər yaşaya bilərsiniz şəxsi həyatınızda. Məhz həyat dizayn fəlsəfəsinin də təməlində o durur ki, bütün bu məsələləri uzlaşdıraraq öncədən planlı şəkildə qurmaq lazımdır. Yəni hər bir insan öz karyerasının, öz həyatının memarı olmasını bacarmalıdır. Bir memar bir binanı, bir evi tikdiyi zaman, qurduğu zaman, onu dizayn etdiyi zaman o evdə lazım olan bütün məqamları günəş işığının düşməsindən başlayaraq eyvana kimi necə nəzərdə tutursa, bu yanaşmanın da fəlsəfəsi ondan ibarətdir ki, hər bir insan öncədən öz karyerasının və həyatını memar kimi planını qurmalıdır. Ona görə də hesab edirəm ki, bir çox hallarda bizim qərarlarımız, təcrübələrimiz və seçimlərimiz bizim gələcəyimizi addım-addım qurmağa bizə kömək edir. Yəni bir növ biz öz həyatımızın, gələcəyimizin passiv gözləyən bir şəxs olaraq yox, aktiv dizaynerinə çevrilirik. Bu mənada mən e, ümumiləşdirsəm bu yanaşmanı, yəni burada təsadüfi seçimlərdən yox, təbii ki, şuurlu şəkildə qurmaq metodundan söhbət gedir. Biz düzgün peşədən çox uyğun bir həyat qurmağı düşünürük. Bizim üçün belə desək, sizin üçün bir tələbə olaraq təbii ki, karyera bir qərar yox, davamlı bir dizayn prosesi olmalıdır. Yəni bir qərarla bu tamamlanan bir proses olmamalıdır. Və təbii ki, hər bir insan öz həyatının memarı olmalıdır. Bayaq qeyd etdiyim bu Stanford Universitetinin dizayn düşüncəsi modeli necə ki biznesdə tətbiq olunur. Yəni bugün top şirkətlər Facebook olsun, Airbnb olsun, Booking.com olsun, Apple şirkəti olsun, IBM olsun, fərq etmir. Bütün consulting şirkətlər, McKinsey, Deloitte və s. Onlar öz biznes modellərini Stanford Dizayn Məktəbinin 5 mərhələli dizayn düşüncəsi əsasında tətbiq edirlər. Yəni burada söhbət nədən gedir? Empatiya qurmaqdan, yəni insan mərkəzli yanaşmadan, problemi müəyyən etmək, ideyanı yaratmaq, onu prototipləşdirmək və daha sonra test etmək. İkinci nümunə Double Diamond'dır. Bu İngiltərə modelidir. Kəşf et, müəyyən et, inkişaf etdir, təqdim et. Amma daha çox Stanford modeli üstündə dayanırlar insanlar. Və bu modeli insanlar öz həyatına, öz karyeralarına tətbiq edirlər. O baxımdan və bunu da irəli sürən məhz bayaq qeyd etdiyim Bill Burnettlə Dave Evans'dır. Bill Burnett'in gözəl bir sözü var. Deyir, siz həyatınızı tapmırsınız, onu dizayn edirsiniz. Məhz bu amil sizin həyat və karyera planlamanızda önəmli rol oynayır. Bəs müasir karyera reallığı nədən ibarətdir və biz hansı çağırışlarla üz-üzəyik? Özünüz də bilirsiniz ki, son 10 illiklərdə əmək bazarında böyük dəyişikliklər baş verib. Əvvəllər karyera modeli çox sadə idi. İnsanlar universiteti bitirir və bir sahədə işə başlayır, uzun illər eyni peşədə çalışaraq təqaüdə çıxırdı. Bu model sabit karyera modeli kimi başa düşülür. Lakin müasir iqtisadi qloballaşmada, texnologiyanın sürətli inkişafı, süni intellekt və s. bu modeli əhəmiyyətli dərəcədə dəyişdirib. Artıq bir insanın bütün həyatı boyu yalnız bir peşədə çalışması nadir hallarda baş verəcək. İnsanlar həyatının müəyyən mərhələlərində öz karyeralarını dəyişməli olacaqlar. Necə ki, mən dəyişdim. Yəni ona görə bugünkü əmək bazarında çeviklik və dəyişiklik əsas xüsusiyyətlərdən biridir. Araşdırmalar göstərir ki, xüsusilə konsalting şirkətlərin araşdırmaları, müasir nəsil həyat boyu bir neçə dəfə peşə və sahə dəyişir. Bu dəyişiklik bəzən daha yaxşı imkanlar tapmaq, bəzən isə maraq və bacarıqların inkişafı ilə bağlı olur. Bu səbəbdən müasir karyera artıq sabit bir yol deyil sizin üçün. Təbii ki, sizin hər biriniz müxtəlif mərhələlərdən gələcəkdə keçəcəksiniz. Digər bir vacib dəyişiklik müasir əmək bazarında bacarıqların transfer oluna bilməsidir. Hətta böyük şirkətlər, universitetlər öz əməkdaşlarında transfer oluna bilən bacarıqlar yaratmağa çalışırlar. Onların öyrənmə mühitləri var və bu mühitdə o bacarıqların əldə olunmasına şərait yaradırlar. Məsələn, kommunikasiya olsun, analitik düşüncə olsun, liderlik olsun, problem həll etmək kimi bacarıqlar yalnız bir sahəyə aid deyil.
Bu bacarıqlar biznes, texnologiya, təhsil, dövlət idarəçiliyi və bir çox digər sahələrdə istifadə oluna bilər. Bu isə deməkdir ki, yalnız biz peşəyə bağlı qalmırıq, öz bacarıqlarımızı müxtəlif istiqamətlərdə yoxlayırıq. Təbii ki, son illərdə süni intellektin xüsusilə əmək bazarına daxil olması bir çox ənənəvi işlərin, peşələrin fəaliyyətlərin avtomatlaşdırılmasına gətirib çıxardı və eyni zamanda yeni peşələr yaradıb. Və bu peşələr içərisində məlumat analitikləri, yəni data scientist biz deyirik, data analyst deyirik, AI mütəxəssisləri, süni intellekt mütəxəssisləri, kiber təhlükəsizlik ekspertləri, rəqəmsal məhsul dizaynerləri kimi peşələr son illərdə sürətlə yayılır. Siz hər biriniz bunun şahidlisiniz. Dünya İqtisadi Forumuna görə və onların hesabatı var. Future of Jobs, yəni gələcəyin peşələri yaxın illərdə qlobal əmək bazarında böyük bir transformasiya gözlənilir. 2030-cu ilə qədər milyonlarla yeni işlər yaranacaq, yeni iş yerləri yaranacaq, amma eyni zamanda bir çox mövcud peşələr dəyişəcək. Bir çoxları tamamilə yox olacaq. Və yeni dövrdə əmək bazarında ən vacib üstünlük diplom olmayacaq. Bu, yeni bacarıqları tez öyrənmək və dəyişən mühitə uyğunlaşmaq qabiliyyəti olacaq. Bu baxımdan bugün misal üçün Amazon bir həftə bundan qabaq, səhv eləmirəmsə 10 gün bundan qabaq elan etdi ki, 2000 əməkdaşı ixtisara düşür. Eyni şey Google-da baş verir, burada Apple-da baş verir və s. Nəyə görə bunlar baş verir? Çünki artıq bir çox front desk işləri AI chatbotlar həyata keçirir. Amma bununla belə yeni sahələr, dərinləşmiş ixtisaslar yaranır. Məsələn, xüsusilə texnologiya sahəsində, süni intellekt sahəsində. O baxımdan biz hər birinizə tövsiyə edərdik ki, öz bacarıqlarınızı, biliklərinizi yeni sahələrə uyğunlaşdırmağa çalışın. Xüsusilə də Dövlət Dərçili Akademiyası yumşaq bacarıqlar məktəbidir. Yəni daha çox idarə etmə ilə bağlı bilikləri verir, texniki bilikləri çox da vermir. O baxımdan yeni dövrdə hansı sahədə işləməyinizdən asılı olmadan sizdən texniki bacarıqlar da tələb olunacaq. Çalışın, texnoloji belə deyək, bacarıqlarınızı inkişaf etdirin. Bu bizim ölkədə də artıq bu proses başlayıb və ümidvaram ki, bizim gənc nəsil bu prosesi izləyir və son həftələrdə ölkə başçısının tapşırığı ilə Rəqəmsal İnkişaf Şurası da yaradılıb və inanırıq ki, bu təhsil sisteminə də öz təsirini göstərəcək. Amma bu karyera və həyat planlaması planında əsas məqamlardan biri, bacarıqlardan biri özünü tanımaqdır. Yəni bu bir növ emosional zəkaya da bağlanır. Bu nəyə hesablanıb? Yəni siz özünüzü düzgün tanımalısınız. Mən bunu bəlkə də təəssüflə qeyd etmək istəyərdim. Bizim ali təhsil sisteminə imtahan proseslərində proses elə qurulub ki, bir çox hallarda biz arzuladığımız sahələrə təhsil almırıq. Yəni orada seçim imkanları verilir. Bala görə insanlar müəyyən fakültələrə daxil olur və bir çox hallarda bu onların arzuladığı yer olmur. Və bu arzuladığı ixtisas, arzuladığı universitet və sahə olmadığı halda o onu sevmir və növbəti mərhələdə bu onun karyerasına təsir edir. Bu baxımdan özünü düzgün tanımaq lazımdır və bu sizin karyera dizaynlanması planınızda ən həssas bir nöqtədir. Bir çox vaxt insanlar hansı işi görmək istədiklərini düşünürlər, amma hansı bacarıqlara sahib olduqlarını, bu bacarıqları necə istifadə edə biləcəklərini dərindən analiz etmirlər. Halbuki bacarıqlar insanın karyera seçimlərinin əsas resursudur. İnsan öz güclü tərəflərini, bacarıqlarını tanıdıqda imkanları daha aydın görür, daha doğru qərarlar verə bilir. Bu mənada biz bacarıqları iki kateqoriyaya ayırırıq. Birinci kateqoriya sərt bacarıqlar, hard skills, siz də bunu eşitmisiniz. Bunlar daha çox texniki və ölçülə bilən bacarıqlardır. Məsələn, proqramlaşdırma olsun, maliyyə analizi olsun, dizayn proqramlarının istifadə olsun, məlumat analizi olsun, mühəndislik bilikləri və s. Bunlar
sərt bacarıqlar, hard skills ona daxildir. Bu bacarıqlar adətən təhsil, kurslar, praktiki təcrübə vasitəsilə öyrənilir və inkişaf etdirilir. İkinci kateqoriya bacarıqlar isə yumşaq bacarıqlar, soft skills. Siz də bunu eşitmisiniz çox. Bura kommunikasiya bacarıqları, komanda işi, liderlik, empatiya, problem həll etmə və yaradıcı düşüncə kimi bacarıqlar daxildir. Və maraqlıdır ki, müasir əmək bazarında işə götürənlər getdikcə daha çox məhz yumşaq bacarıqlara üstünlük verməyə başlayırlar. Çünki texniki bacarıqları zamanla öyrənə bilirlər, bunu dəyişə bilirlər. Lakin insanın düşünmə və ünsiyyət bacarıqları onun uzunmüddətli uğurunu müəyyən edir. Bunu belə qısa kateqoriyalaşdırsaq, siz texniki bacarıqlarla bir vəzifə tuta bilərsiniz, amma yumşaq bacarıqlarınızla lider ola bilərsiniz. Rəhbər ola bilərsiniz, insanları idarə edə bilərsiniz. Buna görə də ən güclü bacarıqlar biz bu cür bunu qiymətləndirə bilərik. Sizin ən yaxşı bacardığınız bacarıqlar olmaya bilər. O mənada siz öz bacarıqlarınızı düzgün diaqnozlaşdırmalısınız və əmin olmalısınız ki, ola bilər ki, siz nəyisə yaxşı bacarırsınız, amma bu sizin belə desək ən güclü bacarığınız olmaya bilər. Ən güclü bacarığınızı siz özünüzü anladıqca kəşf edə bilərsiniz. Ona görə də biz hesab edirik ki, və bir çox dünyanın məşhur nüfuzlu universitetlərinin araşdırmaları da deyir ki, e, ən güclü bacarıqlarınız sizi uğurlu edən, həm də sizə enerji verən bacarıqlardır. Bəzi insanlar misal üçün analiz etməyi çox yaxşı bacarır, bundan zövq alır. Digər insanlar insanlarla işləməyi sevir, liderlik etməyi sevir, onu özlərində bir güc olaraq görür. Ona görə də bu fərqli xüsusiyyətlər hər bir insanın özünə məxsus karyera yolunu formalaşdırır və məhz Amerikanın məşhur motivasiya mütəxəssisi var, bilmirəm eşitmisiniz, milyarder Tony Robbins. Onun çox gözəl bir sözü var. Deyir ki, uğur insanın malik olduğu resurslardan deyil, həmin resurslardan necə istifadə etməsindən asılıdır. Yəni sizin güclü bir resurs bacarıqlarınız ola bilər. Özünüzdə çox yüksək qabiliyyətlər hiss edə bilərsiniz. Texniki, hard və ya belə deyək, sərt və ya yumşaq bacarıqları. Amma əsas gücünüz onların sizdə olması deyil. Əsas gücünüz onu necə tətbiq etməyinizdən asılıdır. Və bəzən görürsünüz ki, universitet illərində çox yaxşı təhsil nəticəsi göstərməyən yoldaşlar biznesdə çox yüksək nəticə göstərirlər və ya həyatda uğurlu olurlar. Bu nəyə görədir? Bu ona görədir ki, həmin insanlar nəyi ən yaxşı bacarırlarsa, onu daha güclü tətbiq etmə, belə deyək, istedadına sahibdirlər. Yəni onu həyatda tətbiq edirlər, qorxmurlar. O baxımdan bu imkan verir ki, onlara uğurlu olsunlar. İkinci vacib məqam sizin karyera planlamanızda, həyat planınızda qərar vermə kompasınızın olmasıdır. Bu çox bir maraqlı mövzudur. Ümumiyyətlə, biz bunu həyat kompası da adlandırırıq. Bunun təməlində yalnız hansı işi bacardığımız deyil, eyni zamanda bizim üçün, yəni bir insan olaraq həqiqətən nəyin vacib olduğunu anlamağımızdan ibarətdir. İnsanlar bəzən yüksək maaş və ya prestijli iş seçirlər. Lakin bir müddət sonra özlərini yorğun, motivasiyasız və ya boş hiss edirlər. Bunun səbəbi çox vaxt həmin işin, belə deyək, onların daxili dəyərləri ilə uyğun gəlməməsindən ibarətdir. Ola bilər bu insan güc strukturunda çalışır, amma o güc strukturunda tələb olunan sərtlik onun daxili dəyərləri ilə üst-üstə düşmür. Ona görə o özünü orada xoşbəxt hiss etməyə bilər. Məhz buna görə də bu kimi dəyərlər yalnız bizim belə deyək, şəxsi həyatımızla bağlı deyil, eyni zamanda iş həyatımıza təsir edir. Əgər işlədiyimiz mühitdə, yəni və ya siz gələcəyinizdə işlədiyiniz mühitdə
e, həmin mühit sizin dəyərlərinizə uyğun gəlirsə, siz özünüzü daha motivasiyalı və mənalı hiss edəcəksiniz. Və o işə sadəcə vəzifə olaraq yox, o işi siz həyatınızın bir hissəsi olaraq görəcəksiniz. Ona görə də birinci növbədə öz dəyərlərinizi müəyyən etməlisiniz və o dəyərlər sizin üçün bir kompas olacaq. E, Əmin olun ki, insanın dəyərləri ilə iş mühiti arasında yaranan ziddiyyət böyük narahatlıq hissi yaradır. Orada insan özünü inkişaf etdirə bilmir, onun motivasiyası azalır və məmnunluğu aşağı düşür. Bu baxımdan siz karyeranızı planlaşdırarkən özünüzə belə bir sual verin. Mənim üçün həyatda ən vacib prinsiplər hansılardır? Mən hansı mühitdə özümü daha mənalı, faydalı hiss edirəm? Bu çox ciddi faktordur. Yəni bugün siz bu suallar sizə çox sadə gələ bilər, amma həyatın müəyyən mərhələlərində getdikcə zamanla yaş aldıqca insan müdrikləşir. Siz bu sualla qarşılaşacaqsınız. Yəni yəqin ki filosof Nietzsche-ni tanıyırsınız, onun gözəl bir sözü var. Niyə yaşadığını bilən insan demək olar ki, hər cür necə yaşadığını bilir. Çünki siz niyə yaşadığını bilirsinizsə, necə yaşadığınızı müəyyən edə bilərsiniz. Bu çox dərin bir fəlsəfi bir fikirdir. Ümidvaram siz həyatınızda və karyeranızda məhz karyeranızı planlaşdırdığınızda dəyərlərinizə üstünlük verəcəksiniz. Çünki dəyərlər sizin seçimlərinizi istiqamətləndirən prinsiplərdir. Sizə iş mühitinə uyğunluğu kömək edir, sizə motivasiya verir və eyni zamanda sizin karyera planlamanızda sizin nəyi arzuladığınızı dəqiq müəyyən etməkdə sizə kömək edir. Bu mövzu ilə yanaşı biz təbii ki, bacarıqlar, dəyərlər və növbəti mərhələyə gəlir maraq və enerji mənbələri. Bizim üçün nə maraqlıdır həyatda? Bir karyer olaraq biz nəyə maraq göstəririk? İnsanlar, yəni çoxu karyer haqqında düşünəndə ilk olaraq onlar belə bir sual verir. Mən nəyi bacarıram? Harda daha yaxşı maaş var? Amma çox vaxt bir sualı bir unuduruq. Bu məni həqiqətən maraqlandırırmı? Məhz karyera dizaynında da bu Amerikada bu geniş yayılan bu belə desək karyera və həyat dizayn planlamasında da bu sual çox önəmlidir. Çünki biz başa düşməliyik ki, yalnız bacardığımız işlə deyil, biz həm də sevdiyimiz işlə motivasiya alırıq, enerjili qala bilirik. Ona görə də biz bir çox hallarda e, belə deyək, elə fəaliyyətlər var ki, onları edərkən zamanın necə keçdiyini hiss etmirik. Bəziləri üçün bu, belə deyək, ünsiyyət qurmaqdan ibarətdir. Bəziləri problemləri analiz etməkdən ibarətdir. Digərləri üçün ideyalar yaratmaqdan, layihələr qurmaqdan zövq alır. Məhz bu kimi fəaliyyətlər insanın daxili enerji mənbələrini göstərir. Əgər karyera bu enerji mənbələri ilə uyğunlaşarsa, iş sadəcə vəzifə olmur. O inkişaf və yaradıcılıq mənbəyinə çevrilir sizin üçün. Siz o işdə daha çox yaradıcı potensialınızı ortaya qoymuş olursunuz. Ona görə də maraqlı maraqlıdır ki, bir çox halda da onu da başa düşməliyik ki, maraqlar da sabit deyil. Onlar zamanla dəyişir, inkişaf edir. Siz yeni insanlarla tanış olduqca, fərqli fəaliyyətləri sınadıqca, yeni sahələri öyrəndikcə maraqlarınız da genişlənir, bir növ çeşidlənir. Buna görə də tələbəlik dövrü eksperimentlər üçün ən yaxşı mərhələlərdən biridir. Yəni bunu unutmayın. Çalışın, eksperiment çox edin. Könüllü fəaliyyətlər olsun, tələbə klubları olsun, hobbilər olsun, layihələr olsun, kiçik təşəbbüslər olsun. Bunların hər biri sizi özünüzü tanımanıza kömək edəcək. Ona görə də bir məşhur təhsil mütəxəssis var, Ken Robinson. Onun gözəl bir sözü var. Deyir, insanlar öz elementlərini tapanda, yəni maraqları ilə bacarıqları birləşəndə
onlar həqiqi potensiallarını ortaya qoyurlar. Bir daha, maraqlarla bacarıqlar birləşəndə insan həqiqi potensialını ortaya qoymuş olur. Ona görə də biz karyera planlamamızda danışdığımız kimi bacarıqlar, dəyərlərimiz, maraq və enerji mənbələrimizi dəqiq müəyyən etməliyik ki, düzgün karyeramıza nail ola bilək. Belə bir sual haqqında gəlin biraz düşünək. Və mən istəyərdim ki, e, bu məqamda, yəni biz e, müzakirəmizin belə deyək, tam ortasında sizi də dinləyək. Yəni bir, görək sizin fikirləriniz necədir? Misal üçün sizi ən çox maraqlandıran fəaliyyətlər hansılardır? Hansı işləri görərkən özünüzü daha enerjili və yaradıcı hiss edirsiniz? Mən çox istəyərdim ki, bir-iki nəfər aranızda bu məsələyə münasibət bildirsin. Özünüzü nə etdiyiniz anda enerjili və yaradıcı hiss edirsiniz? Buyurun inşallah. Allah Allah Allah. Yəni Cahangir müəllim, orada tələbələr də danışa bilər və bizə orada olmayan digər tələbələr də qoşulub, onlar da öz Bəli. münasibətini bildirə bilər. Onda səsin düşür, görüntün də olsun, problem yox. Salam, sizi. Buyurun. Sualla bağlı cavab vermək istəyirəm. Məni ən çox maraqlandıran fəaliyyətlərdən biri müxtəlif könüllü təcrübə proqramlarında iştirak edəndə ən çox maraqlı gələn layihə idarəçiliyi olmuşdu. Hansı ki, layihə idarəçiliyində layihənin planlanması və ən maraqlısı isə layihənin həyata keçirilməsi prosesi idi. Çünki layihənin hazırlanması biraz nəzəri, amma layihənin həyata keçirilməsi daha praktik hissi idi və orada həqiqətən mənə faydalı ola biləcək fəaliyyətlərlə məşğul olurdum. Misal üçün deyə bilərəm ki, bir tədbirin, beynəlxalq tədbirin hazırlanmasında dəstək göstərmişdim və mənim üçün həqiqətən maraqlı olmuşdu. Bundan sonraki karyeramın planlanmasında da layihə idarəçiliyi ilə məşğul olmaq istəyirəm. Layihə idarəçiliyində uğurlu olmaq üçün sizin tövsiyələrinizi də almaq istəyərdim. Çox sağ olun. Təşəkkür edirəm sizə. Siz çox maraqlı bir məqama Üzr toxundunuz. istəyirəm Vasif müəllim, digərləri də fikirlərini bildirsinlər, yoxsa bir Aha, sual bu, verəcəm? yəni kimin fikri varsa bildirsin, mən ümumiləşdirəcəm yekun. Ümumiləşdirmə. Salam. Mən əslində ən çox maraqlandıran fəaliyyət və hansı işi görərkən özümü daha Biraz ucadan zəhmət olmasa. Mənim özümü daha çox enerjili hiss etdiyim fəaliyyət əsasən ictimai çıxışlardır. Yəni böyük bir kütlə qarşısında çıxış etmək və məncə bu mənə çox uyğundur. Maraqlandıran fəaliyyət isə əslində bir növ ixtisasımla da əlaqədardır. Psixologiya ilə daha çox maraqlanıram. Çünki psixologiya sahəsində təcrübələr keçmək və yaxud da hər hansı bir əsərləri oxumaq mənə insanları başa düşməyə daha çox kömək edir. Bu da beynəlxalq münasibətlər sahəsində bizə ən çox lazım olan yumşaq bacarıq kimi qiymətləndirirəm və düşünürəm ki, gələcək karyeramda bu sahədə də məlumatlı olmaq mənə çox kömək edəcək. Təşəkkür edirəm. Başqa fikri olan varmı? Mən İsmayıllı Dövlət Peşə Təhsil Mərkəzinin tələbəsi, Kargüzarlıq və Ofis Xidmətləri üzrə mütəxəssis qrupunun tələbəsi Mirzəlova Gülnar. Məni ən çox maraqlandıran fəaliyyət rəsm çəkməkdir və rəsm çəkərkən özümü enerjili və yaradıcı hiss edirəm. Gözəl. Başqa varmı? Yoxdursa bu məsələlərə mən bir münasibət bildirim. Xanım bildirdi ki, birinci fikrini bildirən layihə idarə etməsi onun üçün maraqlıdır. Təbii ki, layihə idarə etməsində məzmun önəmlidir. Layihənin məzmunu nədən ibarətdir? Yəqin ki, o layihənin məzmunu sizi özünüzü yaradıcı və enerjili hiss etməkdə, sizin maraqlarınıza uyğun olmaqda sizə kömək eləyir. İkinci vacib məqam da buradan ibarətdir ki, bir çox hallarda bizi nəyin maraqlandırdığını və ya əslində biz bu işin bizi daha da enerjili etdiyini düzgün başa düşməyə də bilərik. Bunu mən biraz da dərinə gedim.
bir çox hallarda biz nəyi bilmədiyimizi bilmirik. O baxımdan ə, istənilən fəaliyyətdə, istənilən ideyanın həyata keçirilməsində, layihə, iş mühitində yenə bildiyimiz kimi baxmaq lazımdır. Biz ola bilər bu işi sevirik, amma bizim bacarıqlarımız onu etməyə imkan vermir. Ola bilər bizim bacarıqlarımız o işi etməyə imkan verir, amma o işdə olan o ruh, enerji bizi məmnun etmir. Ola bilər ki, bizi məmnun edir enerji, bacarıqlarımız da imkan verir, amma o işi həyata keçirilən komanda mühiti bizim yaradıcılığımızı məhdudlaşdırır. Bütün bu və digər amillər bizim karyeramızda, həyatımızda ciddi təsir göstərir. O baxımdan e, istənilən fəaliyyət növündə biz bir dəyərlərimizi düşünməliyik, çünki dəyərlər bizim üçün prinsiplərdir. Siz ola bilər elə bir işdə işləyəsiniz ki, o işdə sizə yüksək maaş versinlər, sizin vəzifənizi yüksək versinlər, sizə yüksək vəzifə versinlər, sizə işdə hörmət etsinlər, amma o işin vətəndaşlara olan xidmətində olan belə desək, ədalət meyarı sizi məmnun etməyə bilər. Yəni, əgər həmin xidmət ədalətli xidmət göstərmir, amma siz orada bir insan olaraq həm yaxşı maaş alırsınız, həm hörmətiniz var, hər şey yerində, amma sizin dəyərlərinizə görə sizin bir ədalət prinsipiniz var. Bu dəyərlərə görə siz dəyərləndirdikdə bu başlayır sizi narahat etməyə. Artıq əmək haqqı olsun, vəzifə yüksəlişi olsun və s. Bu sizi çox da məmnun etməyə bilər. O baxımdan istənilən işdə, karyerada daha uğurlu olmaq istəyirsinizsə, özünüzü tək uğurlu olmaqdan söhbət getmir, özünüzü məmnun və xoşbəxt hiss etmək istəyirsinizsə, mütləq mənada dəyərlərinizi müəyyən etməlisiniz. Mənim dəyərlərim nədən ibarətdir? İkinci, təbii ki, o bacarıqlar. Üçüncü, orada maraq, enerji və digər amillər öz rolunu oynayır. Təşəkkür edirəm sizə. Biz keçək digər mövzuya. Həyat və bacarıq xəritəmiz bizə nəyə görə lazımdır? Bu əslində bu həyat və bacarıq xəritəsi bizim proqramlarda var. Bizə abunə olanlar onu görürlər. Onu biz nümunələrini veririk, onlar hazırlayırlar. Məhz Stanford Universiteti də öz həyat dizayn laboratoriyasında tələbələrin özləri üçün həyat və bacarıq xəritəsini yaratmasına kömək edir. Bu xəritə insanın öz həyatına bir qədər kənardan baxmasına kömək edən vizual düşünmə üsuludur. Çox vaxt insanlar öz həyatlarını ardıcıl, belə deyək, əlaqəli bir proses kimi görmürlər. Onlar yalnız, belə deyək, ayrı-ayrı təcrübələri xatırlayırlar, oxuduqları ixtisası, işlədikləri işi, iştirak etdikləri layihələr və qazandıqları bacarıqları xatırlayırlar. Halbuki bütün bu təcrübələr birlikdə insanın həyat hekayəsini formalaşdırır. Yəni, ayrı-ayrı elementləri bir yerə qoysaq, bu sizin həyat hekayənizi formalaşdırır. Buna görə də həyat və bacarıq xəritəsi məhz bunlar arasında əlaqələrin qurulmasına kömək edir. Bu xəritədə insan öz bacarıqlarını, maraqlarını, dəyərlərini və keçmiş təcrübələrini bir yerdə analiz edir. Məsələn, tələbəlik dövründə iştirak etdiyiniz layihələr, könüllü fəaliyyətlər, qazandığınız bacarıqlar və sizi həqiqətən maraqlanan sahələr bu xəritədə bir-biri ilə əlaqələndirilir. Bu proses insanın özünü daha dərindən tanımasına kömək edir. Biz buna life map deyirik, life mapping. Bu xəritədə başqa bir üstünlük ondan ibarətdir ki, bu sizə yalnız keçmişi göstərmir, həm də gələcək imkanları görməyə kömək edir. Bəzən insan öz təcrübələri arasında gözləmədiyi əlaqələri kəşf edə bilir. Məsələn, özünün kommunikasiya bacarığı olsun, layihə təcrübəsi olsun, texnologiya marağı olsun, birlikdə yeni bir karyer istiqaməti yarada bilər. Yəni, bu elementlər arasında əlaqələri yaradanda özündə yeni bir, deyək, özünün yeni bir tərəfini kəşf etmiş olur. Və belə bir çox hallarda əvvəlcədən düşünmədiyi imkanları görməyə başlayır. Ona görə bu tələbələr üçün bu həyat dizayn laboratoriyasında
Bill Burnett'in gözəl bir ifadəsi var. Deyir, yaxşı dizayn olunmuş həyat planlaşdırılmır. O davamlı şəkildə qurulur və yenidən dizayn edilir. Ona görə də siz təcrübələr qazandıqca, yeni bacarıqlar öyrəndikcə öz növbəti yolunuzu yenidən formalaşdırmaq imkanı əldə etmiş olursunuz. Və ona görə çalışın öz həyat xəritənizi belə deyək müəyyən edin. Bu xəritələr bəlkə də öz aranızda belə bir eksperiment apara bilərsiniz. Lövhəyə stikerlərlə yaza bilərsiniz. Maraqlarınız, bacarıqlarınız, dəyərləriniz, enerji mənbəyiniz, təhsiliniz və s. Bunları stikerlərlə yapışdırırsınız lövhəyə. Bu bir təcrübədir əslində dizayn düşüncəsi dərsində və sonra onları qruplaşdırmağa çalışırsınız. Həm özünüz üçün qruplaşdırırsınız, həm ayrı-ayrı tələbə yoldaşlarının da oxşar qruplaşdırma aparırsınız və bir çox hallarda görürsünüz ki, sizin dəyərlərinizlə başqasının bir dəyəri üstə düşə bilər və ya dəyərləriniz üstə düşə bilər, maraqlarınız üstə düşməyə bilər, bacarıqlarınız üstə düşə bilər, enerji mənbələriniz üstə düşməyə bilər. Bu amillər bir komanda işində də öz təsirini göstərir. Bir çox hallarda komanda mühitində yaranan münaqişələr və problemlər məhz bu elementlərin bir-birilə uzlaşmaması ilə bağlı olur. Ona görə bu sizə imkan verəcək ki, özünüzü dəqiq tanıyasınız. Buna biz emosional zəka da deyirik. Özünüzü tanımaq. Eyni zamanda emosional zəkanın ikinci tərəfi nədir? Digərini tanımaq, empatiya qurmaq. Yəni digər insanını da anlamaq, onun belə deyək, düşüncələrini, duyğularını, dəyərlərini, hisslərini başa düşmək. Bu amillər bir-biri ilə sıx, belə desək, bağlıdır. Bayaq dediyim Bill Burnettlə yanaşı Dave Evans da bu həyat laboratoriyasını qurub, onlar birlikdə qurublar onu Stanford Universitetində. Və onun da Dave Evans'ın da gözəl bir sözü var. Karyera qərarları düşünməklə deyil, sınamaqla daha yaxşı verilir. Yəni siz nə qədər gəncsiniz, nə qədər tələbəsiniz, eksperimentlərə yol açın. Özünüz üçün müxtəlif eksperimentlər edin, sınayın. Bu sınamaq sizə kömək edəcək ki, özünüzü dəqiq tanıya biləsiniz. Digər vacib istiqamət və bacarıq təbii ki, bu yolda karyera araşdırmasıdır. Bilmirəm, aranızda indiyə kimi karyera araşdırması, yəni təhlil aparan olubmu? Bir çox tələbə karyera seçimini yalnız universitet ixtisası ilə əlaqələndirir. Sanki ixtisas seçimi elə başa düşülür ki, avtomatik olaraq gələcək peşəni müəyyən edir. Halbuki real həyatda indi yaşayaraq görəcəksiniz, karyera bu qədər sadə və birbaşa olmur. Eyni ixtisası bitirən insanlar çox fərqli sahələrdə çalışa bilirlər. Buna görə də biz başa düşməliyik ki, karyera seçimimiz yalnız diplom və ixtisas deyil, bu araşdırma və məlumatlı qərar prosesi tələb edir bizdən. Yəni biz öz karyeramızı tək öz diplomumuza, ixtisasımıza güvənərək müəyyən etməməliyik. Bizə ciddi araşdırma tələb olunur. Bu araşdırma, yəni karyera araşdırması insanın müxtəlif sənaye sahələrini, peşələr öyrənməsinə kömək edir. Bu prosesdə isə tələbələr yalnız nəzəri məlumatla kifayətlənmirlər. Onlar real iş mühitini, həmin sahədə hansı bacarıqların tələb olunduğunu və gündəlik iş həyatının necə olduğunu öyrənirlər. Yəni bu karyera araşdırması planında. Mən indi Cahangir məni bildiyim qədər bu dərsi tədris edir və hesab edirəm ki, tələbələrə karyera araşdırması tapşırığının verilməsi çox önəmlidir. Çünki onlar özlərinin belə deyək, hansı peşəyə yönəlmək istədiklərini kənardan görə bilirlər və öz gözləntilərini özləri üçün aydın şəkildə müəyyən edə bilirlər. Bu səbəbdən ən faydalı üsullardan biri real peşəkarlarla danışmaqdır. Yəni, sizə dərslərdə peşəkar insanlar, burada Amerikada bütün dərslərdə demək olar ki, təcrübədən çalışan insanlar dərslərə dəvət olunur. Kimisi biznesdə, kimisi dövlət işçisi ola bilər. O insanlar öz təcrübələrini paylaşırlar. Və həmin sahədə çalışan insanlarla keçirilən o görüşlər, belə deyək, informativ müsahibələr və ya mentorluq söhbətləri bizim tələbələrə çox dəyərli məlumat verə bilər.
Hesab edirəm ki, bu söhbətlər vasitəsilə tələbələr həm həmin sahənin real çətinliklərini, imkanlarını və inkişaf yollarını daha yaxşı anlaya bilərlər. Digər vacib üsul isə təcrübə proqramları və layihələrdə iştirakdır. Mən bilirəm ki, bizim universitetlər tələbələri təcrübə proqramlarına göndərirlər, müxtəlif strukturlara, könüllü fəaliyyətlərdə iştirak edirsiniz, tələbə layihələrində iştirak edirsiniz və bu da sizə kömək edir ki, öz bilik və bacarıqlarınızı real sınaya biləsiniz. Bilmirəm, aranızda beynəlxalq münasibətlər və dövlət işində çalışmaq istəyənlər var, yoxdur. Mən dövlət qulluğunun ilk pilləsindən son pilləsinə kimi, yəni dövlət qulluğu haqqında qanuna görə dövlət qulluğu belə deyək, inzibati vəzifədə məsləhətçidən başlasa da, mütəxəssis məsləhətçidən başlayır və ən yüksək vəzifəsi aparat rəhbəridir və ondan sonra siyasi vəzifələrdir. Mən bütün bu mərhələləri keçmişəm. Yəni məsləhətçi də olmuşam, sektor müdiri olmuşam, şöbə müdiri olmuşam, aparat rəhbəri müavini olmuşam və aparat rəhbəri olmuşam. Yəni dövlət qulluğunun bütün mərhələlərini keçmişəm. Və cənab prezident tərəfindən vətənə xidmət ordeni verilmiş, mükafatı verilib ən gənc vətənə xidmət ordeni dövlət strukturunda alanlardanam və ikinci dəfə də prezident tərəfindən diplomla təltif olmuşam. Yəni demək olar ki, dövlət qulluğunun bütün mərhələlərini və mükafatlarını əldə etmişik. Amma dövlət strukturunda bir çox insanlar biz tələbə olduğumuz zaman dövlət strukturunu fərqli başa düşürdük. Amma bir çox zaman bizim dövlətdə atdığımız addımlar bizim təcrübə yaddaşımıza söykənir. Və bu təcrübə yaddaşı nə deməkdir? Siz bir hadisəni yaşayırsınız, bir hadisə baş verir və siz ikinci dəfə o hadisəni öyrəndiyiniz bilikə söykənərək yox, yaşadığınız təcrübəyə söykənərək addım atırsınız. Və bu təcrübə yaddaşı çox önəmlidir. Burada Amerikada bu geniş yayılıb knowledge management deyirlər. Bütün təcrübələr datalaşır. Bütün təcrübələr təşkilatda informasiya olaraq datalaşır və sistemdə yerləşdirilir. Artıq istənilən şəxs hər hansı bir layihənin uğurlu və ya uğursuz olmasını yeni bir addım atmadan öncə köhnə təcrübələrə baxa bilir və o təcrübələrdən nəticə çıxardır. Buna biz təcrübə yaddaş deyirik. Bu çox önəmlidir. Və ya beynəlxalq sahədə işləmək istəyənlərə deyə bilərəm ki, uzun illər mən 15 il beynəlxalq sahəyə rəhbərlik etmişəm və ən son 2021-ci ildə UNESCO Baş Konfransının Mədəniyyət Komissiyasının prezidenti olmuşam Parisdə. 190 ölkəyə, hətta nazirlər, səfirlər, mən sədrlik etmişəm o toplantıya və ən çətin bir toplantı olub. Çünki qərarların qəbul edilməsi sanki mümkün olmurdu. Nəyə görə? Çünki bilirsiniz ki, beynəlxalq təşkilatlarda, xüsusilə də baş konferanslarda, BMT sistemində müxtəlif regionlar üzrə ölkələr qruplaşıb. Latin Amerikası, Ərəb ölkələri, Şərqi Avropa, Avropa İttifaqı, Amerika ölkələri və s. Və hər hansı bir sənəd qəbul olunanda, yekunda bir qətnamə qəbul olunması üçün sizə konsensus lazımdır. Konsensus nədir? Bütün tərəflər bunu qəbul eləsin. Amma bu da çox asan bir məsələ deyil. Mən bunu təcrübədə gördüm. Həmişə əvvəllər dövləti təmsil edən şəxs kimi oturub bir ölkə adından danışırdım, amma o toplantıda mənim üzərimə məsuliyyət düşdü ki, mən konsensus əldə edeyim. Misal üçün, İngiltərə ilə Ərəb ölkələr qrupu arasında mübahisə gedirdi. Mübahisə nəyin üzərində idi? İngiltərədə olan məşhur muzeylərdə Misirdən aparılmış çox qiymətli əsərlər var, bilirsiniz. Və UNESCO-nun da müvafiq konvensiyalarına görə bu əsərlər ölkəyə qaytarılmalıdır. Və İngiltərədə bunu qaytarmaq istəmir. Yəni Böyük Britaniya bunu qaytarmaq istəmir. Və bu proses bizim orada qətnamənin bir bəndində konsensus əldə olunmadığına görə bütün qətnamə qəbul olunmurdu. Və bunu konsensus əldə etmək lazım idi. Və konsensus necə əldə etmək olar? O anda mənim üzərimə düşən nə oldu? Mən məsuliyyəti paylaşdım və belə bir ifadə işlətdik o zaman. Bu toplantı mənim toplantım deyil, bu hamımızın toplantısıdır və bunun uğurunu hamımız istəyiriksə gəlin bir konsensusa gələk və həmin qrup olan ölkələri biz ayrıca bir fasilə aldıq, müzakirə masasına oturduq və müəyyən zamanlama tanındı ki, bu proses üzrə işçi qrup yaradılacaq və s.
və nəticə etibarilə konsensus əldə olundu. Bu təcrübə imkan verdi ki, sonra misal üçün İSESK-da keçirilən İcraiyyə Şurasının toplantısı biz bunu tətbiq edək və s. Yəni iş mühitində yaranan təcrübi yaddaş sizə kömək edəcək gələcək ə, qərarlarınızda və bu təcrübə eyni zamanda bilikdir. Bu biliyə çevrilir. Amma onu da unutmayın ki, bilik tətbiq olunmadıqda məlumatdan başqa bir şey deyil. Ona görə öyrəndiyiniz biliyin təcrübi tətbiqinə çalışın. Çalışın onu eksperiment edin. Çalışın, soruşun. Xahiş edin sizə müəyyən təcrübəli şəxslər dəvət olunsun. Onlarla müzakirələr aparın və ya universitetin mentorluq sistemi qurulsun və s. Yəni bu cür burada Amerikada bu geniş yayılıb. Ona görə də e, karyera üçün yalnız planlaşdırma kifayət eləmir. Siz araşdırmalısınız, sınamalısınız və təcrübə ilə öyrənməlisiniz. Bu baxımdan hesab edirəm ki, tələbələr araşdırma apardıqdan sonra onların səhv seçim riski azalır və onlar təsadüfi seçimlər etmir. Yəni siz belə deyək, təsadüfi seçim etməzsiniz bu təhlilləri apardıqdan sonra. Öz marağınız, bacarığınız və real imkanlar əsasında şuurlu karyera qərarı verməyinizdə bir yol olacaq sizin üçün. Digər bir mühüm bir məqam sizin karyera yolunuzda networking, biz deyirik ona, şəbəkələşmə və mentorluq. Mən qeyd etdim. Bu çox önəmlidir. Yəni çalışın, tədbirlərə gedin, çalışın, belə deyək, networking edin. Bu bir çox hallarda nəzərdən qaçır, amma bu çox güclü təsirə malik olan amillərdən biridir. Bir çox hallarda bizim tələbələrimiz düşünür ki, yaxşı karyera yalnız yaxşı diplom və yüksək qiymətlərlə olur. Amma real həyatda belə deyil. Real iş dünyasında yarada bildiyiniz münasibətlər, peşəkar əlaqələr çox vacib rol oynayır. Təbii ki, networking, belə desək, sadəcə insanlarla tanış olmaq deyil, bu peşəkar əlaqələr qurmaq üçün, qarşılıqlı dəyər yaratmaq üçün bir prosesdir. Çalışın, harada tədbirlər olur, gedin iştirak edin orada. Və o tədbirlərdə sadəcə, hətta könüllü kimi iştirak etdiyiniz zaman, sadəcə könüllü olaraq, servis göstərən tərəf olaraq yox, o fürsəti dəyərləndirin. Özünüzdə indidən bir tələbə vizit kartı hazırlayın. Hansı universitetin tələbəsisiniz? Bu sizin identitinizdir, yəni identikliyinizdir, kimliyinizdir hal-hazırda. Hamı gözləyir ki, iş tapsın, özünə vizit kart düzəltsin. Amma tələbə olduğunuz zaman özünüzə vizit kart düzəldin. Öz nömrənizi, e-mailinizi, adınızı oraya yazın, ixtisasınızı oraya yazın. Və getdiyiniz tədbirlərdə vizit kartınızı dövlət məmurları ilə, biznes strukturları ilə paylaşın. Onlardan da alın. Bu sizə çox kömək eləyəcək. Bu əlaqələrin yaradılması. Yəni həmin əlaqələrdən faydalanın. Bir çox hallarda işlər rəsmi elan olunmur. Və yaxud bir çox hallarda rəsmi elan olunur. Mən də təcrübədən bunu keçirtmişəm. Hətta İdarəçilik Akademiyasından biz bir çox adamları işə götürmüşük. Necə götürmüşük? Bizə təcrübəyə gəliblər. Hal-hazırda onların içərisində çox böyük vəzifələrdə olan insanlar var. Təcrübəyə gəliblər və biz onları kontraktla götürmüşük işə. Və sonra onlardan xahiş etmişik ki, imtahan verin. İmtahan veriblər və sonra müsahibədən keçib biz onlara üstünlük vermişik. Bunu gizlədə bilmərəm. Yəni, təbii ki, biz təcrübədən keçirdiyimiz, bacarıqlarına bələd olduğumuz insanlara müsahibədə üstünlük verirdik. Buna görə də bu networkingin bir hissəsidir. Yəni, getdiyiniz qurumda təcrübə keçdiyiniz zaman orada networking edin. İnsanlarla münasibət yaradın. Vizit kartınızı verin, vizit kart alın. Çalışın, bir ideya verin, layihə hazırlayın. Çalışın, həmin insanlar sizdən faydalanma imkanlarını, potensialını görə bilsinlər. Bu da sizə imkan verəcək ki, real iş imkanlarına sahib olasınız. Digər bir məsələ bu prosesdə mentorların xüsusi rolu olmasıdır. İndi ölkədə bilirəm, mentorluq prosesi başlayıb, yüksəliş müsabiqəsinin iştirakçıları tələbələrlə mentorluq
görüş keçirirlər. Amma bu kütləvi deyil. Mən hesab edirəm ki, hər universitetin özünün daxili mentorluq sistemi olmalıdır. Müxtəlif iş strukturları ilə, təşkilatlarla, dövlət strukturları ilə bu mentorluq prosesini həyata keçirməlidirlər və insanlar tələbələrə qrup şəklində də ola bilər mentorluq xidmətləri göstərsinlər. Digər vacib bir məqam indidən özünüz üçün LinkedIn platforması yaradın. Yəni LinkedIn hesabı açın. Bir çoxlarınızda yəqin ki var. Okey, Instagram, nə bilim Facebook bunlar okeydir. Amma sizin peşəkar kimliyinizi göstərən faktorlardan biri LinkedIn hesabınızın olmasıdır. Onu indidən istifadə edin. Orada paylaşılan konferanslar, seminarlar, müxtəlif tədbirlər və ya müxtəlif biznes və dövlət strukturlarında olan insanlar tədbirlərdən, layihələrdən paylaşımlar edirlər. Həmin şəxslərin paylaşımlarının altına komment yazın da, belə bir münasibət bildirin. Öz fikrini bildirin. Sorğulayın. Bu insanlar hiss etsinlər ki, sizdə ona münasibət bildirəcək potensial var. Və bu sizin əlaqələrin yaranmasına kömək eləyəcək. Ona görə Reid Hoffman'ın bir gözəl sözü var. LinkedIn platformasının qurucusu. Karyera yalnız plan qurmaq deyil, o insanların yaratdığı imkanlar şəbəkəsidir. Yəni bu şəbəkədən həmişə faydalanmaq lazımdır. Ona görə mənim də sizə tövsiyəm budur ki, çalışın bu metodlardan istifadə edin. Digər mühüm məqam prototipləşdirmədir. Yəni karyeranızı test etmək. Mən bura çox dərinə getmərəm. Qısa olaraq bu mövzuda dayanım. Bu nəyə görə vacibdir sizin üçün? Çünki həyat dizayn karyera planlaşmasının təməlində duran məsələlərdən biri prototipləşdirmədir. Yəni sizin həyata keçirmək istədiyiniz ideyanı, çalışmaq istədiyiniz sahədə atmaq istədiyiniz addımı prototipləşdirmək. Yəni tam qərar vermədən öncə kiçik miqyasda sınaqdan keçirmək. Ki bu sizə hansı təsiri verə bilər? Bu çox önəmlidir. Bəzi hallarda biz karyera ilə bağlı böyük qərar veririk, amma sahəni real olaraq heç sınamırıq, bilmirik və bir çox hallarda uğursuz ola bilirik. Ona görə də prototipləşdirmə sizə riskin azalmasına kömək edəcək. Bu nə deməkdir? Çox sadə, qərar verməzdən əvvəl təcrübə qazanmaq. Ona görə də çalışın, nəyə maraq göstərirsinizsə, orada təcrübədən keçirin. Mən görürəm, deyəsən, internetdən çıxdılar, qrup, yəqin internetləri kəsildi. Ümidvaram, indi qoşularlar. Bir çox hallarda biz kiçik təcrübələri həyata keçirməli oluruq. Burada əgər bir tələbə marketinq sahəsi ilə maraqlanırsa, tələbə təşkilatlarında və ya hər hansı bir könüllü fəaliyyətlərdə Sertifikat verirlər. Bəli. Bakanlar bak. Başkanım buyurun. Çox biz dərinə getmədik, narahat olmayın. Misal üçün bayaqki mövzuya qayıtsaq biz, əgər bir tələbə marketinq sahəsi ilə maraqlanırsa, tələbə təşkilatları olsun, könüllü fəaliyyətlər olsun və ya hər hansı bir dövlət strukturunda təcrübə keçirsə, o mütləq mənada sosial medianın idarə olunması prosesinə qoşulmalıdır. Və ya texnologiyaya marağı varsa, kiçik proqramlaşdırma layihələrində iştirak etməlidir. Bunlar kömək edir ki, o mühitdə özünü kiçik olaraq sınasın və tam başa düşsün. Yəni, prototipləşdirmənin təməl mənası böyük qərarların verməmişdən qabaq kiçik sınaqların həyata keçirilməsidir. Və biz gələcəyimizin dizaynına ən vacib, belə deyək, tamamlamamışdan bizim sesiyamızı ondan öncəki mövzuya bir çoxumuz düşünürük ki, həyatda yalnız bir doğru karyera yolu var və ya əsas məsələ həmin yolu tapmaqdır. Lakin, belə deyək, bu həyat dizayn yanaşması fərqli bir perspektiv təqdim edir. Həyatda yalnız bir mümkün gələcək yoxdur, bunu biləsiniz. Əslində, hər bir insan üçün bir neçə mümkün həyat və karyera ssenarisi mövcuddur. Vacib olan bu alternativləri görmək,
onlar barədə düşünə bilmək və şuurlu şəkildə onu dizayn edə bilməkdir. Stanford Universitetində bu metod tətbiq olunan zaman, həyat dizayn metodu tətbiq olunan zaman onlar maraqlı bir alətdən istifadə edirlər. O alətin adını Odissey planı adlandırırlar. Odissey planı. Özünüzdə qeyd edə bilərsiniz. Odissey planı insanın gələcəyi üçün yalnız bir plan deyil, 3 fərqli mümkün həyat ssenarisi yaratmasını tövsiyə edir. Bu yanaşma tələbənin düşüncə sərhədlərini genişləndirə bilir və o yalnız bir seçimlə məhdudlaşmır. Misal üçün belə deyək, 3 fərqli ssenari hazırlaya bilərsiniz. Birinci plan deyək ki, hazırki düşündüyünüz bir istiqamətin davamıdır. Yəni əgər bir insan hazırda seçdiyi ixtisas və ya sahə üzrə davam etmək istəyirsə, gələcəkdə həyatı və karyerası necə görünə bilər, başlayır onu düşünməyə. Bu A planıdır. B planı, yəni ikinci plan alternativ yol. Əgər mövcud istiqamət mümkün olmasa və ya dəyişsə, mən hansı başqa sahəni seçə bilərəm? Əgər bu sahədə mən iş tapa bilməsəm, başqa hansı sahəni seçə bilərəm? Bu B planıdır. Yəni ikinci variant. Üçüncü plan isə daha yaradıcı olmalıdır. Arzu olunan və qeyri-ənənəvi bir həyat ssenarisi. Yəni burada siz öz maraqlarınıza və xəyallarınıza uyğun fərqli bir gələcək təsəvvür edə bilərsiniz və onu qeyd edə bilərsiniz. Yəni demək nədən ibarətdir Odissey planı? İnsan 3 plan qurur və hər 3 plana da özünü hazırlayır. A olmasa B-dən istifadə edirəm, B olmasa üçüncü plandan C-dən istifadə edirəm. Buna görə də o Bill Burnet'in gözəl bir sözü var. Deyir, yaxşı dizayn olunmuş həyat tək bir plan deyil. Bu, bir neçə mümkün həyat variantının yaradılmasıdır. Yəni, bu sizə kömək edəcək ki, şuurlu şəkildə özünüzü bir neçə yol müəyyən edəsiniz və hər bir yola da öz bacarıq və biliklərinizlə hazır ola biləsiniz. Yorulmadınız? Yox, yorulmamaqda yorulmayıblar. Sadəcə bir 10 dəqiqədən sonra növbəti dərs başlayacaq. Ona görə Mənim 5, yəni 3 dəqiqəm qalıb. Yəni 3 dəqiqəlik, bəli. 3 Buyurun, dəqiqə buyurun. tamamlaya bilərik. Bugünkü Hə, buyurun. görüşümüzdən sonra mənim sizə sualım olacaq ki, bunu düşünün. Yəni evdə düşünün. Mənim güclü bacarıqlarım hansılardır? Mənim həqiqətən enerji verən fəaliyyətlər hansılardır? Mən hansı dəyərlər əsasında həyat qurmaq istəyirəm? Mən gələcək üçün hansı mümkün ssenarilər görə bilirəm? Mən bu təqdimatı prezentasiyanı Cahangir müəllimlə paylaşaram, o da sizə paylaşar və bu sualları orada görəcəksiniz və ümidvarım siz ondan faydalanarsınız. Biz təqdimatımızın, yəni bu sessiyamızın sonunda mən istəyərdim belə ümumi fikirlərlə tamamlayım. Biz nəyi öyrəndik əslində? Biz öyrəndik ki, həyatımız və karyeramız təsadüfi deyil, şuurlu şəkildə biz onu dizayn etməliyik. Biz eyni zamanda gördük ki, müasir dünyada karyera artıq əvvəlki kimi sabit və düz bir yol deyil. Texnologiya dəyişir, peşələr dəyişir, əmək bazarı dəyişir, transformasiya olur və bu reallıqda yalnız diplom üstünlük deyil, özünü tanımaq, öyrənmək və dəyişikliklərə uyğunlaşmaq bacarığı çox önəmlidir. Adaptivlik çox önəmlidir. Biz insanın özünü tanımasının vacibliyini müzakirə etdik. Bacarıqlarımızı, maraqlarımızı, dəyərlərimizin anlamağın vacibliyini müzakirə etdik burada. Təbii ki, araşdırmaq, sınamaq, təcrübə ilə öyrənmək, şəbəkə qurmaq, mentorluq, təcrübə proqramlarında iştirak, bütün bunlar bu yolun bir hissəsidir. Təbii ki, bütün bu yolla bərabər kiçik addımları sınaqdan keçirmək, prototipləşdirmək, Odissey planını öz həyatınıza tətbiq etmək sizin həyat və karyeranızın belə deyək güclü bir dizaynerə çevirməyinizə kömək edəcəkdir. Və siz öz həyatınızı bayaq qeyd etdiyim kimi Bill Burnet'in də qeyd etdiyi kimi yaxşı dizayn olunmuş həyat təsadüfi yaranmır. O düşünülərək addım-addım qurulur. Və biz hesab edirik ki, bu biliklər, bu sahələr, bu suallara tapacağınız cavablar
sizin öz karyeranızı düşünərək addım-addım qurmanıza sizə kömək edəcəkdir. Ona görə də hər birinizə uğurlar arzulayıram. Kimin nə sualı var? Bizim 1-2 dəqiqə yəqin ki vaxtımız var. Sual və tövsiyəniz varsa bildirə bilərsiniz. Təşəkkür edirəm Vasif müəllim. Gəl bura. Bir nəfərin sualı var. Yapın. Bizim Rafael. Buyurun. Salam Vasif müəllim, hər vaxtınız xeyirli olsun. Mən bir sual vermək istəyirəm. Buyurun. Aha. Mən bir sual vermək istəyirəm. Düzdür, sahəm beynəlxalq münasibətlərdir. Bu sahəni seçib gəlmişəm. Sadəcə incəsənətə daha çox marağım var və incəsənətlə maraqlanıram, məşğul oluram. Sadəcə bilmirəm, bu bir şayə kimi eşitdiyim bir şeydir ki, çox vaxt dövlət qurumlarında, yuxarı hissələrdə səhnədə olan insanlara və yaxud da aktyorluqla, musiqi ilə məşğul olan insanlara belə deyim, müraciət vaxtı biraz ehtiyatla davranırlar. Bu nə qədər doğrudur? Mən bunu öyrənmək istəyirəm, çünki öz gələcək karyeramla bağlı bir ehtiyac var. Mən belə bir hadisənin şahidi olmamışam. Özüm uzun illər beynəlxalq sahəyə rəhbərlik etmişəm. E, Yəni əksinə yüksək incəsənət qabiliyyəti olan insanların biz daha çox üstünlük verirdik. Çünki yaradıcı qabiliyyət çox önəmlidir beynəlxalq münasibətlər sahəsində. Siz istənilən məsələyə yaradıcı həll tapmalısınız diplomatiyada və digər bu kimi məsələlərdə və eyni zamanda sizdə güclü yumor hissi olmalıdır. Bu kommunikasiyada çox önəmlidir. Amerika prezidentlərinin ən məşhur prezidentlərindən biri, səhv eləmirəmsə, aktyor idi. Yəni soyuq Reagan, soyuq müharibənin qalibi Reagan aktyor idi. Və onun zarafatlarını yəqin ki, anekdotlarından xəbəriniz var. Ona görə narahat olmayın, bu sizə güc verir. Yaradıcı qabiliyyəti olan şəxslə onun peşəsi arasında güclü balansın olması o yalnız və yalnız sizə güc verəcək. Və çalışıb siz o potensialdan siz özünüz də istifadə etməlisiniz. Sizinlə işləyənlər də sizin o potensialınızdan istifadə etməlidir. Buyurun. Vasif müəllim, əslində görünən budur ki, bəlkə bayramdan sonra bir görüşə də ehtiyac olar. Əgər sizə də uyğun olsa, yəni ən azından geri dönüşləri almaq üçün ki, hansı effekt verdi. Mən əvvəllər də bu formatda qonaqlar dəvət edirdim müəyyən auditoriyalarda. Yəni sizin də yəqin bunlar xatirələrinizdə qalıb. İndi bunu bərpa eləmək istəyirik. Texnologiya bu imkanları bizə verir. Tələbəmizin sualına isə Clinton'ın saksofon ifasını xatırlaya bilərik. Zelenskinin dövlət başçısı olmasını, hal-hazırda Trump'ın şovmen olmağını da xatırlaya bilərik. Yəni, belə nümunələr çoxdur və hazır cavablıq yaxşı bir göstəricidir. Karyeranı isə ümumiləşdirsək, yolun əvvəli var, hardasa bəd səslənsə də sonu var. Yolun sonuna gedən zaman, əgər bu vəziyyətimizdə həmin vizual olaraq sonu görəndə, axı biz nə üçün yaşadıq sualını versə, o karyeranı quranda bu veriləcək sualla o gediləcək yolun arasında doğru tənasib əlaqə yaratmaq olar düşünürəm. Və çünki nəticədə insan xoşbəxt olmaq istəyir. Gözü yumanda da arxaya baxanda dəyərli sualını məncə rahatlıqla cavablandıracaqsa, onda karyerası da, həyatı da uğurlu olmuşdur. Ətraflı, əhatəli məlumata görə həm sistemli, həm də gündəlik dinamik mövzulardan ümumiləşdirərək verdiğiniz məlumata görə, masterclass-a görə, dəvəti qəbul etdiyinizə görə adımdan, tələbələrin adından da təşəkkür edirəm. Ümid edirəm bayramdan sonra bu mövzuya qayıtmaq maraqlı olardı bir də. Təşəkkür edirəm. Təşəkkür edirəm hər birinizə. Təşəkkürlər. Sağ olun. Təşəkkürlər, uğurlar hər birinizə. Sağ olun. Sağ olun. Minnətdaram. Sağ olun. Sağ olun.